Qazaxıstanın Almatı şəhərində keçirilən 16-cı Avrasiya Media Forumunda Etimad Böhranı, Qüvvələrin Qlobal Paylaşılması adlı panelin spikerlərindən olan Paşinyanın həyat yoldaşı Anna Akopyan çətin sual qarşısında qalıb. Onanın redaktoru paneldə Azərbaycan və Ermənistan qadınları arasında etimad mühiti yaratmağın vacibliyindən danışan Anna Akopyana belə bir sual ünvanlayıb. Çıxışınızda Azərbaycan və Ermənistan qadınları arasında etimad mühitinin yaradılması barədə danışdınız. Siz və həyat yoldaşınız, Ermənistanın baş naziri Nikol Paşinyan, Ermənistanda 20 ildən artıq hakimiyyətdə olan Koçaryan və Sarkisyana qarşı mübarizə aparan şəxs kimi tanınmışsınız. Lakin maraqlıdır ki, oğlunuzu hərbi xidmət üçün Dağlıq Qarabağa göndərmişsiniz. O Dağlıq Qarabağa ki, Ermənistanın rəsmən və beynəlxalq hüquq tərəfindən tanınmış ərazisi deyil. Bundan başqa, həyat yoldaşınız Ermənistan baş naziri Nikol Paşinyan mayın 8-də Azərbaycanın Şuşa şəhərinin işğal günündə Şuşaya getdi və kameralar qarşısında rəqs etdi. Belə olan halda yürütdüyünüz Qarabağ siyasəti Koçaryan Sarkisyan rejiminin yürütdüyü siyasətdən nə ilə fərqlənir? Necə düşünürsünüz? Ermənistan tərəfindən və şəxsən ailəniz tərəfindən bu kimi hərəkətlərə yol verildiyi halda Azərbaycanla Ermənistan arasında etimad mühiti yarana bilərmi? Bu Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə danışıqların ruhuna nə dərəcədə uyğundur? Növbəti sual. Ermənistanla Türkiyə arasında etimad mühitinin yaranması üçün hansı addımlar atmağı düşünürsünüz? Ona xəbər verir ki, panelin moderatoru Britaniyalı aparıcı və prodüser Stephen Cole onanın redaktoru sual verərkən onu siyasi bəyanatlar səsləndirməməyə çağırıb və çıxışını kəsmək istəyib. Lakin jurnalist siyasi bəyanatlar səsləndirmədiyini, sualının nə ilə əlaqəli olduğunu izah etdiyini bildirərək çıxışını tamamlayıb. Anna Akopyan isə sualdan yayınlaraq ümumi və dağınıq cavab səsləndirib. O detallara və ya siyasətə girmək istəmədiyini, tədbirdə qadın kimi təmsil olunduğunu bir qadın və ana kimi mesaj yürütdüyünü bildirib. Lakin onu demək istəyirəm ki, biz hələ də münaqişədəyik. Müharibə başa çatmayıb. Ona görə bizim oğlumuz Dağlıq Qarabağda orduda xidmət edir. Mənim mesajım bir-birinə etimad etməyə başlamaq və münaqişənin həllini müharibə deyil, danışıqlar vasitəsilə həll etməyə çalışmaqdır. Statın sonu. 2016-cı ilin aprel hadisələrini xatırladan Akopyan qeyd edib ki, onun mesajı eyni hadisənin bir daha heç vaxt təkrarlanmaması münaqişənin danışıqlar yolu ilə həllini düşünməyə başlamaqdır. Akopyan Türkiyə ilə bağlı suala isə ümumiyyətlə cavab verməyib.